İçində südü görürsünüz, bəli, yalnız ondan yığılan arı südü sahib. Azər möhkəm. Qram qram. Kül rəngdə şanların, qırmızı qara rəngdə şanların daha çox xeyri var, nəinki qaldı bu cür ağ şanların. Çünki bu araya təzə verirlər şanlı. İndi bunun üstü tam suvaq çəkəndən sonra biz öcə bunu tam yetişmiş pətək kimi insanlara təqdim edirik. Azab ol. Salam dəyərli izləyicilərimiz, biz artıq Şəmkirə gəldik, Şəmkir rayon Paçanlı kəndindəyik, Günəlgilin ata evindəyik. Mən sizlərə bir keçmişi xatırlatmaq istəyirəm. İndiki uşaqlar, indiki cavanlar hamısı səhər yeməyi və telefonla oynayırlar, amma biz uşaqlığımızda mənim bir anlıq 8-9 yaşında olan vaxtlarımı xatırlatdım bu anlar. Hər səhər tezdən nənəm gildə qalanda, Güəlli kəndində qalanda, səhər tezdəndən çıxırdım tutağacın başına, mən səhər yeməyini tutağacın başında edirdim. Yəni tut yeyirdim, ondan sonra düşüb aşağı çayını içirdik, nəsə edirdim. Baxın, bu birbaşa müalicə budur. Buradan tutu qopardırsan, yiyirsən. İndi isə tut yığıb, tut çırpıb, bəhməz eləyəcək. Amma zahir buradan buram. Özdeyik yaptığını yapmaz.
Ev parfüm içer mi? Gel gel kızım. Buradan derman kabul edin. Evet. Muhalece abi. Oh, bu ne? Sen
Da çıxma olmur, yoxdur. Niye bura gelmeye lazım değil mi? Kutaklar da var lan, bura kadın da. Gel nereden o taraftan gel. Biz belge, ha belge açalım. Madra ya. Ama zaruleni nokta balesi balesi Bellissimo. Şey. Süper. Bunu. Alayım peki. Bir başa bu sen nerede? Bu. Glikoz. Bir başa glikoz adı. Müalicəvi bir derman. Səhər səhər ac qarına qalxsan, çıxırsan ağacın başından, bundan əşək bir boş qap yiyirsən ac qarına. Olur müalicə. Şərkət alanlar rəhmət edəsən. Öyrənim, gidiyordu. Deyirdi, mən hər yayda gəlirəm, 10 gün səhər-səhər aç qalmaq istəyirəm. O maa bir kus macaq. Vaxt var idi, kənddə tutan ağaçlar çox idi. Səhər-səhər qalxırdıq, bu çoxlar buradaydı. Çıxırdıq ağacın başına, para çörək. Çıxırdıq ağacın başına, zaftırıq orada eləyirdik. Zaftırıq. Səhər yeməyini orada eləyirdik. İndi bunlar telefonla gələcəkmiş. Bu demində deyim, paca besin, son maman yok. O plakenle çıkanmayan adam, ben o öylece plakensi çıkardım. Artısan açı ol, adam. Bu tutaq ağacının yaşı haradasa 120-130'dur. Gilası bu formada mən yığıram ki, bunun rəngi şəfaf olsun, amma bunun şəkərini 1 kilo mən çox tutacağım. Yəni tam dəyil, qırmızı.
Buraya getirdiler. O yerdekiler anlar. O yerdekiler temiz. Ben de ne yaparım? Niye gelmedin sen? Sen mi köyden basılmaz? Ha? O köyden geçirilmez. Kilas yedim. Atana bak. Karmakamda kıya vardı onu. Var mı? Eşim. Baban görmedi. Benim var mı evlerim? O kupunda bir var. Çık yok. Tamam çekin. Kapsam da var. Bu çekin. Bunlar yapıldı. Yes. Tamam.
Qonaq deyə bu resepti çəkə bilmədik. Bu quzu ətindən kələpər. Bu qonaqı çəkmək olur. Kökümə də deyirlər. Maşı istik, istik, yanıyor. Maşını da yaşıyor. Sinek çekiyorsun. Kola içine değil mi? Kola. Kuzun ileri kabak kurulmağını bir daha yollan, bir daha kelep edelim. Bir şey. Bir daha soğuk. Bir kilo 200 gram. 2 kilo 510 gramdır. 200 gram da qabıqlar. Yəqin 2 kilo 300 gram. Altta basma.
pomidordur. Səbr elə, ey qora, halva pişərsəndən, bəsləsən, atlas olar tut yarpağından. Yəni, qora üzümün qorasıdır. O da belə olur, ondan halva halva eləyirlər. Yəni, bu da bu əziyyətlə, bu su qaynayır, qaynayır, axırda dəhməz olur, doşa olur. Yəni. Hər şeyin bir səbir var, əziyyəti var. Seçirmək lazımdır ki, bəhməzimiz gözəlsin. Bu qoracaq sana, türəkin işlə nə mələ səhətin? Ona da deyir ki, mən şey, açıq. Yox, ətin yerini başlatalım. Dedim, ət var. Yaxın, siz də Bakıdan qaçır. Mələk deyil. Bakıdan?
Məlikdə doğru cavab deyir. Hələ mənim canım kızım idi orada. Onu da pişdiyiniz də var, biz orada yoxunda yazalım. Yusuf bəyək deyir ki, mən Bakı izləyəm, sən qalaksan burada. Deyir, burada mən alaram yapsın. Anamın üsulunla tutmuram bəsi pişirmək istəyirəm. Allah ölənlərə rəhmət eləsin. Rəhmətlik mənim anam biz uşaq olanda, yəni 60-cı, 70-ci illərdə həmişə o tutmuram bəsini belə pişirərdi. Sarı köynəyə dönəndə bunun suyundan götürürdü. Bu formada. Mən bir kilo tut götürmüşəm, tutu seçmişəm qəşəklərindən. İndi bunun suyuna bu formada, yəni şəkərsiz. Bu formada bunun içinə tökəcəm indi. Bunu qaynadacam, bu olacaq mürəbbə. Baxdıq, bəhməzimiz də sarı köynəyə dönüb. Qaldı, bal. Məsəl, bəhməzdir. İndi yoru, ilk tətəxanda gəlməsək. Enara mürəbbiyə baxın. Aşağı. Qısı qazır. Şəkərlə, yəni tutun özünün tərkibində olan şəkərlə. Heç bir şəkər tökməmişəm. Sarı köynəyə dönəndə, yəni bəhməz olmağa hazırlaşanda tutu tökmüşəm içərisinə. Bu da asfas pişir. Thank you.
Kərətə var sizə? Var. Yox, işlə. İşlədir? Hə, adını qoşqanım da, malımdır. Artıq mürəbbəniz hazırdır. Ondan gətir, çay içəm, görmürüz. Canını da gedirsə. Mən də belə kek sevirəm. O burdadır. Mən də qabaqdan, necə var daha nə qalır? Əqqab pişirir. Gəl tut mürəbbəsindən, tut mürəbbəsindən çay iç. Bu nədir burdakı? Bunlar kağıt. Amma nəsə bunun elə bir sortu ayrı kağıdır. O birisi kağılar çox qırış olur. Amma bunun qırışı azdır. Amma bu da kağıdır. Yəqin bu da cavaq deyil. Bu qəşəkdir, hava yarpaqlar. Amma qəşəkdir. Və razı olam.
mən təb eləyəm. Küçük eləyəndə, mən bütün cəhətlərdən istifadə edəm. Əbətlər pişməyi sürədir, yarım çay qaşığı limon dozu döşürəm, vaxt alınmasın deyə. Thank you.
Like that.
Sen ne yiyorsun sen? Azer bana sen ne yiyorsun? Çocuk gidelim. Çocuk başını çiçlerdi ya. Abi üstüne. Bir de ne çek kalçayım böyle. Kişi kişi. Ağzım sağ al. Bana bak. Oh my God.